İkinci Qarabağ müharibəsi dövründə Tərtərdə evləri dağılan sakinlərin bir ümidi vardı. Müharibədən sonra yaşadıkları yer istədikləri kimi tikilib, təmir ediləcək. Bu barədə danışan ölkə başçısı İlham Əliyev də sakinləri əmin edirdi ki, onların evləri əvvəlkindən də yaxşı olacaq. Və onlar üçün tikiləcək evlər, mən söz verirəm ki, əvvəlki evlərdən daha yaxşı olacaq, daha keyfiyyətli olacaq, daha geniş olacaq. Biz bunu edəcəyik. Amma Tərtərdə danışdırdığımız sakinlər nəinki evlərindən gözəl ev tikildiyini, əksinə tikinti şirkətlərinin evlərini əvvəlki halına belə qaytarmadıqlarını deyirlər. Top nəticəsində bu günə düşübdü. Yeşəyib, baxan olmayıb, ot dəkdir evin içində. Mən qapıda idim, mərmi gəlib düz bura, bir ya, darvazamı nə günə saldı, bir ya, darvazan deşikləri bulub, nə günə qaldı, düşübdü bu, gəlbə. Allah üzümə baxdım, abi, bir şey olmadı. Ha, bak, yerə beləcə hələlik qalıbdı, heç bir köməkçisi yoxdu. Qapıya iki dənə düşübdü mərmi, biri darvazıya düşübdü ağırdır. Onların qəfəsinin üzründən hamısı bax bu vəziyyətə qaldı. Düzəltmirlər, təkcəcə evin damını şifrincə düzəldirlər. Adyal vurmuşuq, bax burada küləkdən, soyuqda, bax hər yer gör. Külək vurur, hamısı bax açıq çıxır. Ha, hər yer bax bu vəziyyətdə, adyal vurmuşuq. Müharibə olanda, bax senaryanın biri bura düşmüşdü, ikisi qapıya düşmüşdü. Yəni zaboru, evi darmadağın edib ki, bu vəziyyətdə də qalıb, hələ ki təmir getmir. Rezidentimiz pul ayırıbsa, bu pul nəyə görə bizə çatmamalıdır, nəyə görə təmir olunmamalıdır bizim evlər? Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin məlumatına görə, müharibə günlərində Tərtərdə ümumilikdə 6000-ə yaxın tikiliyə ziyan dəyib. Bunlardan 57 yaşayış evi və 5 qeyri-yaşayış obyekti tamamilə dağıdılıb, digərlərinə qismən ziyan dəyib. Ermənistan Silahlı Qüvvələrinin artilleriya hücumu nəticəsində zərər görmüş evlərin, qeyri-yaşayış obyektlərinin tikintisi, təmiri, bərpası işləri ilə əlaqədar Dövlət Şəhərsalma və Arxitektura Komitəsi 2021-ci ilin yanvarında tender keçirib. Tenderi 8 şirkət qazanıb. Dövlət satın almalarının saytında yer alan məlumata görə, şirkətlərlə ümumilikdə 22.249.677 manat məbləğində müqavilələr imzalanıb. Az Caspian Construction Məhdud Məsuliyyətli Cəmiyyəti və Real İnşaat Məhdud Məsuliyyətli Cəmiyyəti ilə bağlanmış müqavilələrə görə, şirkətlər Tərtər rayonunda dağıdılmış yaşayış və qeyri-yaşayış obyektlərinin tikinti və təmirini həyata keçirməlidirlər. Müqavilələrin dəyəri ayrı-ayrılıqda 1.368.546 manat və 5.454.248 manatdır. Az Graft Construction Məhdud Məsuliyyətli Cəmiyyəti ilə imzalanmış müqaviləyə görə şirkət Gəncə, Füzuli, Cəbrayıl və Tərtər rayonlarında dağıdılmış fərdi evlər və qeyri-yaşayış obyektlərinin təmiri və tikintisini həyata keçirməyi öhdəliyinə götürüb. Müqavilənin dəyəri 2.244.369 manatdır. Azər Dövlət Layihə Dövlət Baş Layihə İnstitutu təmir və bərpaya ehtiyacı olan evlər və qeyri-yaşayış obyektləri üçün tikinti layihələrinin hazırlanması və nəzarətin aparılmasını nəzərdə tutur. İmzalanmış müqavilənin dəyəri 2.140.013 manatdır. Tender müsabiqəsinin keçirildiyi vaxt Azgraft Construction Məhdud Məsuliyyətli Cəmiyyətinin 31.000, Real İnşaat Məhdud Məsuliyyətli Cəmiyyətinin 8.000 manat vergi borcu olsa da, onlara milyonlarla manat dəyəri olan layihələr verilib. Dövlət satın almaları haqqında qanuna görə vergi borcu olan şirkətlər tender müsabiqələrində iştirak edə bilməzlər. Azgraft Construction öz rəsmi saytında qeyd edir ki, içməli su, kanalizasiya xətlərinin, su anbarlarının tikintisi üzrə ixtisaslaşıb. Dövlət satın almaları haqqında qanuna görə, müsabiqədə iştirak edən şirkətin bu sahədə peşəkarlığı təcrübəsi olmalıdır. Tender vasitəsilə bu şirkətə evlərin tikintisi, təmiri həvalə olunub. Vaxtında mən qonşuya düşən mərminin nəticəsində mən bir tövlənin üstünü gəlib, şifrələrinə çox ziyanlar var. Odur ki, mən neçə dəfə ora-bura demişəm, heç kim şikayətinə baxmayırdı. Axırı əvvəl yazılı sürətdə bir həftə bundan qabaq, demək olar ki, ayın 27-sində məktub yazmışam, məktubun cavabı gəlir ki, hə, baxmışam. Bax, bu da mənim tövlənin üstünə düşən, bax, qəlpələrim mərmilərdir, bax, bunu dənləmişəm, dənləyib, bax, göstərmişəm. Oğluna deyirlər, kalabaklar yani çevirirlər, batırdı, termozat, her şey, yatağımız da gelir. Her şey gelir. Böyle bir el vurulası duyur.
çatlara baxın. Hamımızı bax bax eləcə çatlar əmələ gəlir. Bunlar bax görürsünüz nə vəziyyətdə biz yaşayırıq. Mən uşaqları qorxumdan o birisi evlərdə yatsıdıram da amanın başlarına düşər ölü verirlər. Mən neyin əməliyik? Bax biz indi hara müraciət edirik? Müraciət elədiyimiz yerlərdə heç bir bizə cavab yoxdur. Bəs biz neyin əməliyik? Elə bu qəzalı vəziyyətdə olan binanın içində qalır, ölməliyik biz. Mən çarpanın altına taxtaydı. Çarpanın altına taxtaydı. Lambirin verirlər, lambirin qabağına dəmir verməyiblər. Heç bir şey, külək vurur, lambirin göydən istəyir düşər, köminlə düşmək istəyir. Düşəndən sonra bunu kim qaydayacaq? Heç bir şey, getdir yalvardım o xəyyama. Gir, düşür, lambirin düşür, gəl bala, onu düzəltir. Geri verirlər, material verirlər, dəmir verirlər ki, mən düzəltirəm. Şirkətdə pul yoxdur. Bax, gəl, geç səni Allah'ın var. Mənə geç səni Allah'ınlar, həmən şirkətə geç, sən Allah'ınlar düzəltir. Sakinlər deyirlər ki, onlara dəymiş ziyanla bağlı tərtib olunan qiymətləndirmə aktları təqdim edilmir. Ümumiyyətlə, təmir-tikinti işlərini hansı şirkətin apardığı, şirkətin harda yerləşdiyi, evlərin təmirinə görə nə qədər vəsait ayrıldığı haqda onlara məlumat verilmir. Sakinlərdə olan yeganə məlumat odur ki, rayondakı təmir işləri üzrə iş icraçısı Xəyyam adlı şəxsdir. 50 par gördənim. Pəncərələrim qırıq-qırıq, qapılarım qırıq-qırıq, elə evin quruluşundan görüşür. Elə tərgizib gediblər. Prorabaya müraciət elədim, mağazına gələn dedi. Azqraft Construction məhdud məsuliyyətli cəmiyyəti Tərtər Hərbi Məhkəməsinin yaxınlığındakı tikinti malları satan mağazanın həyətində balaca bir ofisdə yerləşir. Ərazidə olarkən Şıxarx sakini Sərdar Budaqovla məhdud məsuliyyətli cəmiyyətin rəsmiləri arasında mübahisənin şahidi olduq. Mən bunları da yazmışam, bunu da şəhər salma gəlində baxacaq, verəcək, mən də şikayətə gedəcəm. Valla, mən eləyəcəm, mən orada olan simetrada nəzərdə tutulan işlər sənə yerinə yetirilib. Sənin arzu istəklərin hər şeylər kimsə gedib baxaq deyə gör nə olub, nə olmayıb. Sahə rəisi Fikrət Əliyev vətəndaşların iddialarının əsassız olduğunu bildirib. Eyni zamanda müharibədən sonra dağılmış evlərdə bərpa, əsaslı təmir, təmir tikinti işlərinin aparılması üçün xərclənən vəsait açıqlamaqdan imtina edib. Az Caspian Construction və Real İnşaat məhdud məsuliyyətli cəmiyyətində də səlahiyyətli şəxs tapmaq müşkül məsələdir. Divarda təbaşirlə Az Caspian sözləri yazılmasa, kimsə ərazini işarə verməsə, burada məhdud məsuliyyətli cəmiyyət ofisini çətin ki kimsə tapar. Araşdırma zamanı əldə etdiyimiz Azqraft Construction-a aid sənədlərdən isə bəlli olur ki, bir fərdi yaşayış evinin təmiri bərpasına 5.000 manatdan 17.000 manata qədər vəsait xərcləndiyi qeyd olunub. Azqraft Construction görülən işlər və xərclənən vəsaitlər barədə məlumat vermir. Şirkətin özünü təqdim etməyən nümayəndəsi Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etməyi məsləhət görür. Mən podratçı şirkətəm. O sualları həmin qurum cavablandırmalıdır. Hesabatı özləri verirlər. Mən hesabat verən deyiləm. Real İnşaat Məhdud Məsuliyyətli Cəmiyyətinin isə yerli dibli nə ofisi var, nə də rəsmi saytı. Şirkətlə bağlı internet üzərindən axtarışlar da nəticə vermədi. Bu şirkət iki müqavilə ilə tikinti işlərinə görə ümumilikdə 7 milyon manatdan çox vəsait alıb. İqtisadçı ekspert Qubad İbadoğlu bildirir ki, qanunla vətəndaşlara açıqlanmalı olan informasiyalar onlardan gizlədilirsə, ortada korrupsiyanın olması ehtimalları böyükdür. Əgər şəffaflıq yoxdursa, hesabatlıq yoxdursa və eyni zamanda dövlət satmanı haqqında qanun pozulursa və bundan bağlı müvafiq qaydalara, prosedurlara əməl olunmursa, onda təbii ki, həm vətəndaşlarda, həm mütəxəssislərdə, həm də jurnalistlərdə müəyyən şübhələr yarana bilər ki, burada korrupsiya əməlləri olubdur. Çünki nədən doğru olan, düzgün olan şeyləri gizlətməlisən, nədən qanun tələblərinə uyğun olaraq prosedurlara əməl etməməlisən, deməli, ortalıqda nəsə var, nəsə gizlətməli bir şey var. Qanunla tendərə buraxılmamalı olan şirkətlərin tendərdə iştirakının necə təmin olunduğunu öyrənmək üçün İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə sorğu göndərsək də, suallarımız cavabsız qaldı. Əldə etdiyimiz üzləşmə aktına əsasən ümumilikdə 54 yaşayış və qeyri-yaşayış sahəsinin təmirinə görə 3.387.525 manat 33 qəpik vəsait ayrılıb.
Vətəndaşlar isə dövlət büdcəsi hesabına görülən işlərin keyfiyyətsizliyindən, yarımçıq olmasından narazıdırlar. Müharibənin üstündən 1 il 4 ay keçsə də, bu yerlərdən top tüfəng səsləri kəsilsə də, bərpa üçün milyonlarla manat vəsait ayrılsa da, Tərtərin küçələrində hələ də müharibənin izləri qalır.